Şah Abbas daha sonra İranın qərbindəki torpaqlarını geri alıb, Ordubad, Culfa, Maku, Salmas, Xoy, Marağa, Naxçıvan və Cavanşiri də rahatlıqla ələ keçirdi. Şah Abbas daha sonra Osmanlı birliklərinin toplandığı Qafqazdakı əsas qalalarından biri halına gəlmiş Rəvanı mühasirəyə almaq üçün yola çıxdı. Nəhayət, iyun 1604-də Rəvan işğaldan azad edildi. Bununla birlikdə Osmanlılar Qafqazların dəstəyini itirmiş oldu. Osmanlılar bu məğlubiyyətdən sonra Sinan Paşa rəhbərliyində yenidən yürüşə başlayarkən Şah Abbas Qars qalasını ələ keçirdi. Sinan Paşanın qışı burada keçirmək istədiyini öyrənən şah, Qars ilə Ərzurum arasındakı bölgələrin yox edilməsini və əksəriyyəti erməni olan əhalinin dərhal toplu olaraq köçürülməsini əmr etdi. Noyabr 1604-də Sinan Paşa Səfəvilərin boşaltdığı Qarsı çatdı. Şirvana doğru irəliləmək istəsə də, zabitləri onu Araz çayından cənuba irəliləməyə razı saldılar. Bir müddət Səfəviləri təqibə davam etsə də, baş verən ərzaq qıtlığı səbəbindən və əlavə dəstək birliklərinin gəlməsini gözləyərək qış kampını Van'da qurdu. Səfəvi agentləri Sinan Paşanın qərarını Şah Abbası çatdırdı və şah əlavə dəstək qüvvələri gəlmədən dərhal ali komandir Allahverdi xana Van şəhərinə hücum əmri verdi. Allahverdi xan Van'a çatdığında qalanın çölündə bir Kürd birliyini, içəridə isə Osmanlı ordusunu məğlub etdi. Sinan Paşa İraqa çəkilməli oldu. Allahverdi xan Osmanlıların kəsilmiş başları ilə Şah Abbasın yanına qayıtdı. Bunlar daha sonra şahın ziyarəti sırasında Çaldıran döyüş meydanında paradda sərgiləndi. Burası Şah Abbasın böyük babası olan ilk Səfəvi hökmdarı 1-ci İsmailin 1514-də Osmanlılara məğlub olduğu yerdir. 1604-cü ildə Şah Abbas Qaxeti çarı 2-ci Aleksandra Şirvandakı Osmanlı qüvvələrinə qarşı vuruşmasını əmr etdi. Lakin 2-ci Aleksandrın müharibəyə girməkdə istəksiz olması səbəbilə Aleksandrın İsfahanda böyümüş və müsəlmanlığı qəbul etmiş oğlu Konstantini güclü bir qızılbaş birliyi ilə birlikdə Qaxetiyə göndərdi və atası və qardaşı tərəfindən Gürcüstanda qarşılandılar. 12 mart 1605-də müzakirələr sırasında münaqişə yarandı və Konstantin atası Aleksandr və qardaşı Georgini öldürüb özünü Qaxetiyə çarı elan etdi. Lakin Konstantinin ölmüş qardaşı 1-ci Davidin dul arvadı Ketevan tərəfindən Konstantinə qarşı üsyan başladıldı. Konstantin üsyancı zadəganlardan bəzilərini rüşvətlə yanına çəkə bildi və daha sonra Qaxeti Qızılbaş ordusunu idarə edərək Şamaxıya Osmanlı qüvvələri üzərinə yeridi. Lakin uzun sürən Şamaxı mühasirəsində Qaxetiyalı əsgərlər üsyan etdikdə Konstantin geri çəkilməli oldu. 22 noyabr 1605-də Konstantin üsyançılara qarşı döyüşdə məğlub olub öldürüldü. Üsyançı zadəganlar və Ketevan Şah Abbasa elçilər göndərib, Şah Abbasın Ketevanın oğlu Teymurazı Qaxetiya kralı olaraq təsdiqləməsi qarşılığında şaha sədaqət sözü verdilər. Şah Abbas Osmanlılara qarşı müharibə ilə məşğul olduğu üçün Teymurazı Qaxetiya çarı olaraq təyin etməyə məcbur oldu. Həmçinin 2-ci Ularsabı da Kartli çarı olaraq təyin edib, ikisini də Gürcüstana göndərdi. Osmanlı tərəfində isə Sinan Paşa güclü ehtiyat qüvvələri aldıqdan sonra Azərbaycana doğru hərəkət etdi. Sinan Paşanın ordusu Səfəvilərdən təxminən 2 dəfə böyük idi. Hücumun riskli olduğunu bilən şah, Osmanlı ordusunun yürüyüş yolu üstündəki bütün insanları və ərzağı başqa ərazilərə daşıtdıraraq Osmanlıları ruhdan salmağa çalışdı. Şahın planı Osmanlı ordusunu Təbrizə qədər döyüşmədən zəiflətmək və Təbrizi mühasirəyə alarkən arxa dəstək xəttlərini kəsib Təbriz qalasından və arxalarından 2 tərəfli hücum ilə məhv etmək idi. Lakin iki ordu planların əksinə 9 sentyabr 1605 tarixində Urmiya gölünün şərqində Təbrizdən 40 km şimal-qərbdəki Sufiyanda qarşı-qarşıya gəldilər. Şah Abbas ordusunun mərkəzində ikən Allahverdi xan ordudan ayrı bir şəkildə yerləşmişdi. Osmanlı öncü qüvvələri bir təpə üstündə Səfəvi Karçakay bəyin rəhbərliyi altındakı birlikləri gördülər. Karçakay bəy Şah Abbasın Osmanlı ordusunu Təbrizi mühasirəyə alana qədər döyüşdən qaçınılması əmrinə uyğun bir şəkildə döyüşmədən geri çəkildi. Osmanlı ordusundan bir hissə isə Kösə Səfər Paşa rəhbərliyində Karçakay bəyi təqib etməyə başladılar.
Osmanlıların əsas ordudan uzaqlaşdıqlarını qərargahından izləyən Şah Abbas qələbənin bu anda qazanıla biləcəyini anladı və Allahverdi xan rəhbərliyində döyüşə birliklər yolladı. Allahverdi xan hücum edərək Kosa Səfər Paşanı mühasirəyə aldı. Mühasirəyə alınan Osmanlılar qılıncdan keçirildi və Kosa Səfər Paşa da əsir düşdü. Daha sonra əsas Osmanlı ordusu üzərinə hücuma keçən Şah Abbas rəhbərliyindəki Səfəvi ordusu Osmanlıları ağır məğlubiyyətə uğratdılar. Sinan Paşa ordu ağırlıqlarını buraxaraq geri çəkildi. Osmanlı qərargahı Səfəvilərin əlinə keçdi. Tarixçi Pəçəvi Osmanlı ordusunun düşməndən 2 dəfə çox olmasına rəğmən məğlub olmasını misli görünməmiş və utanılacaq ifadələri ilə təsvir edir. Çünki Osmanlılar indiyədək dəfələrlə məğlub olsalar da, daha əvvəl nə qərbdə, nə şərqdə bu cür məğlubiyyət yaşamamışdılar. Döyüşün təsiri Osmanlı dövləti üçün dağıdıcı oldu. Osmanlı döyüş idarə heyəti böyük zərbə aldı. Ciqalazadə Sinan Paşa yanında qalan az bir qüvvə ilə əvvəlcə Vana, daha sonra Diyarbəkirə getdi. Burada Sufyan döyüşünə böyük bir qüvvə ilə yardıma gələn Hələb bəylərbəyi Hüseyn Paşanı gecikdiyi bəhanəsi ilə edam etdi. Sinan Paşanın özü də bir müddət sonra fevral 1606-da həyatını itirdi. 1605 ilinin axırlarında isə Şah Abbas Araz çayını keçərək Gəncəyə hücum etdi. 6 ay davam edən mühasirədən sonra Gəncə qalası ələ keçirildi. Gəncə ələ keçirildikdən sonra Tiflisə doğru hücum edildi və orada ələ keçirildi. Bundan sonra Şah Abbasın qoşunları Lori, Basar Keçər, Gürcüstan və Kabardiya-Balkarı ələ keçirir. 1606-cı ilin qışında Şirvan azad edildi. Bu zaman Dərbənd və Bakıda əhali Osmanlı əleyhinə üsyana qalxıb, adı çəkilən şəhərləri ələ keçirib Səfəvilərə təslim etdilər. 16 iyun 1609-da Taşiskari döyüşündə Georgi Sakadze, bir digər adı ilə Murad bəy rəhbərliyində Gürcülər Osmanlıları məğlub etdilər. 1610-cu ildə 90 yaşlı Murad Paşa rəhbərliyində Osmanlı ordusu Təbrizə yürüşə başladı. Şah Abbas dərhal yandırılmış torpaq siyasətinin tətbiq edilməsini əmr etdi. Təbriz yaxınlığında qızılbaşlarla baş tutan toqquşmalardan və qışın yaxınlaşmasından sonra Osmanlı ordusu Diyarbəkirə geri çəkildi. Murad Paşanın burada vəfat etməsi yürüşün də davam etdirilməməsi demək idi. Səfəvilərin ardıcıl qələbələri 1612-də Osmanlıları Nasuh Paşa sülhünü imzalamağa məcbur etdi. Bununla birlikdə Osmanlı İmperiyası 1590 İstanbul sülhü ilə əldə etdiyi bütün torpaqları geri verdi. Sərhədlər 1555 Amasya sülhünə görə yenidən təyin edildi. Bunlara qarşılıq İran illik 59 ton ipək xərac ödəyəcəkdi. İranlı hacıların da hərəkət marşrutu dəyişdirildi. Bu sülh müqaviləsi Osmanlı tarixində torpaq itirilməsini qəbul etdiyi ilk müqavilədir. Avropa səhnəsində isə ilk dəfə 1699-dakı Karlofça sülhü olacaqdır. Digər tərəfdən bu müqavilə Şah Abbas üçün böyük bir uğur idi. Müqavilə ilə birlikdə həm torpaqlarını işğaldan azad etdi, həm də Səfəvilərin prestijini geri qazandı. Lakin Şah Abbas Osmanlıya xərac ödəməyi rədd etdi. İskəndər bəy Münşinin dediyinə görə, Teymurun dönəmindən etibarən keçən 250 il ərzində heç bir hökmdar öz ordusunu 5 il fasiləsiz döyüş meydanında tutub, belə fasiləsiz qələbələr qazanmamışdır. Lakin sülh davam edərkən belə, Osmanlılar hərbi hazırlıqlarını davam etdirirdilər. Ancaq gizli təlim manevrları Səfəvi agentləri tərəfindən izlənilirdi. 1613-də Allahverdi xan rəhbərliyindəki Səfəvi ordusu Hörmüz adasına hücuma keçsə də məğlub olub geri çəkildi və çox keçmədən İsfahanda xəstələnərək həyatını itirdi. Allahverdi xanın ölümü onun cənazəsinə şəxsən qatılan Şah Abbası çox kədərləndirdi. Daha sonra Allahverdi xanın evini ziyarət edib ailəsinə başsağlığı verdi. Şah öz sevimli sərkərdəsinin nəşini Məşəddə İmam Rıza əleyhissalamın hərəminin yanına bastırdı. Həmçinin onun oğlu İmamqulunu yeni Fars hakimi elan etdi. Bir il sonra Allahverdi xanın oğlu İmamqulu xan İran sahilindəki Gemburun limanındakı Portuqaliya varlığına son qoydu.
1614-də Şah Abbas üsyankar Gürcüstan çarları üzərinə hücuma keçdi. Şah bir il əvvəl Teymuraz və 2-ci Luarsabı Məzəndarana ova dəvət etdikdə, onlar bu dəvəti qəbul etməyərək şaha üsyan etmişdilər. Şah Abbas bölgəni rahatlıqla işğal etdi və 2 Gürcü kralı Osmanlı vassalı İmiretiyaya sığındı. İskəndər bəy Münşinin bildirdiyinə görə, Şah Abbas 2 qulamının üsyanına çox qəzəblənmişdi. 30.000 Kaxetiyalını İrana sürgün etdi. Kartli taxtına 7-ci Baqratı, Kaxeti taxtına isə İmiretiyalı 2-ci Aleksandrın nəvəsi Kaxetiyalı Jesseni, bir digər adı ilə İsa xanı təyin etdi. İsa xan İsfahandakı sarayda böyümüş, müsəlmanlığı qəbul etmiş, şaha sadiq biri olaraq görülürdü. Şah Böyük Abbas qaçaq Gürcü çarlarını təslim etməmələri təqdirdə İmiretiyanı yerlə bir etməklə hədələdi. Lakin Osmanlı himayəsindəki İmiretiya çarı 3-cü Georgi, Meqreliya və Quriya hökmdarları ilə ittifaq quraraq şahın təklifini rədd etdi. Ancaq 2-ci Luarsab Kartlinin daha çox dağıntıya məruz qalmaması üçün şaha təslim oldu. Şah Abbas başlanğıcda ona yaxşı davransa da, 2-ci Luarsab və Teymurazın Osmanlılara ittifaq təklif etdiklərini öyrəndikdə Luarsabı həbs etdi. 1615 ilinin əvvəlində Şah Abbas Vəliəhd şəhzadəsi Məhəmməd Baqir Mirzə ilə bağlı mühüm bir qərar verməli oldu. 1614-dəki Gürcüstan səfəri sırasında şahın yanında ən böyük oğlu və vəliəhdi olan Məhəmməd Baqir Mirzə də var idi. Məhəmməd Baqir Mirzə 15 sentyabr 1587-də şahın çərkəz cariyələrindən ya da İmeretiya çarı 4-cü Baqratın qızı Fəxricihan Begümün oğlu olaraq dünyaya gəldi. Şahın 5 oğlundan ikisi erkən yaşda həyatını itirmişdi. Lakin 3 oğlu daha həyatda olduğu üçün Səfəvi xanədanı güvəndə idi. Qərbdə Safi Mirzə olaraq da bilinən Vəliəhd şəhzadə Məhəmməd Baqirin atası ilə arası yaxşı idi. Lakin Gürcüstan səfəri zamanı şah mühüm bir şəxsiyyət olan Fərhad bəy Çərkəz ilə birlikdə ona qarşı planlar içində olduğunu eşitdi. Qısa bir müddət sonra Məhəmməd Baqir Mirzə ov sırasında şahın nizəsini heyvana vurmadan onu qabaqlayıb donuzu öldürərək protokolu pozdu. Bu şahı şübhələrini doğru olduğuna inandırdı və melankolizmə tutuldu. Artıq oğullarından heç birinə güvənmirdi. 1615-də Məhəmmədi öldürməkdən başqa çarəsi olmadığına qərar verdi. Bu zaman aralığında daha nələrin baş verdiyini bilmirik. Amma 25 yanvar 1615-də Rəşt şəhərində Behbud bəy adında bir çərkəz şahın əmrini yerinə yetirib şəhzadəni hamamda öldürdü. Şah etdiyindən dərhal peşman oldu və bundan sonra depressiyaya düşdü. Böyük oğlunun ölümündən sonra digər oğlu Məhəmməd Xudabəndə Vəliəhd şəhzadə elan edildi. Gürcüstanda isə Teymuraz 1615-də Osmanlıların yenidən Səfəvilərə müharibə elan etməsindən yararlanaraq yenidən Şərqi Gürcüstana qayıtdı və buradakı Səfəvi birliyini məğlub edib İsa xanı öldürdü. 1616-cı ilin aprelində Öküz Mehmet Paşa rəhbərliyindəki Osmanlı ordusu Ərzurumdan Səfəvi torpaqları üzərinə səfərə başladı. Qarsa gələn Mehmet Paşa buranın qalasını möhkəmləndirib İrəvan üzərinə yeridi. Şəhərə çatan Mehmet Paşa buranı mühasirəyə alsa da Səfəvilərin ağır müqaviməti ilə qarşılaşdılar. Osmanlı ordusu həm qızılbaşların qəfil hücumlarından, həm də soyuqdan böyük itkilərə məruz qaldılar. Şəhəri ala bilməyəcəyini başa düşən Mehmet Paşa mühasirəni dayandırıb Ərzuruma geri çəkildi. 17 noyabr 1616-da Mehmet Paşa vəzifəsindən alınıb, yerinə damad Xəlil Paşa gətirildi. Osmanlı ordusu geriyə çəkildikdən sonra Şah Abbas Teymurazı məğlub etmək üçün Əliqulu xan rəhbərliyində Qızılbaş qoşunu göndərdi. Lakin Tisit Samuri döyüşündə Əliqulu xan Teymuraz tərəfindən məğlub edildi.